Hə, deyirəm ki, dostlar, bunlar elə xoşlayırlar, bu pazdır, nə bilim, bu peçə odundur, bu odunları, bu pazları bundan çıxardıb, buna, bundan çıxardıb, buna soxasan. Nə qədər mənəviyyatsız, nə qədər şərəfsiz doğrudan da Azərbaycan Respublikasında vətəndaşlar var, onlardan da məhz biri xalq artisti adı altında nə bilim, gizlənən, nağaran, neyinləyən Afaq Bəşir qızıdır. Afaq Bəşir qızı öncəliklə bir ifadə işlədib. Mən o ifadəni sizə dinlədim. Sonra o peçinə paz qoyaq. Padvallarda doğulan uşaqlardır. Ay kəm savad, bədbəxt. Mən demirəm ki, komalarda, asıb yuvalarında böyüyən igidlər. Mən deyirəm padvalda, suyun içində, yaman gündə, qapısız, pəncərəsiz bir yerdə doğulan uşaq. O mənim heç bir əskərim ola bilməz, o uşaq uşaq kimi doğulmaz. Yəni şəhər sevdası ilə təsərrüfatını qoyub şəhərə gələn insanlardan gəlir. Mənim deyir əskərim padvalda, o mənim əskərim ola bilməz. Afaq Bəşir qızı, xalq artisti. Səni bu dəqiqə inandırıram ki, plus 18 açmaq, yəni özümü güclə saxlamışam. Çünki mən ayıbdır, sənə yox. Mən ayıbdır, sənə yox. Başa düşdə mən nə demək istəyirəm. Yəni sən indən sonra təbii ki, yaşayamayacaqsan. Sən kimlər özün bilirsən də. Yəni bu vaxta qədər zaten yaşamamışsan. İndən sonra da sən 20 il, 30 il yaşayarsan, yaşamazsan. Sən indən sonra 20-30 il yaşasan belə gəlib mənim səviyyəmə çata bilməzsən. Ona görə istəmirəm bu mən öz səviyyəmi sənin səviyyənə yendirim. Sənə bir kəlmə, bir söz demək istəyirəm. Afaq Bəşir qızı, deyirsən ki, padvallarda nə əskərlər, şəhidlər və s. Sənin övladların getdilər, şəhid oldular. Ya tanıdığın hansısa bir manıstardan da, bilirsən siz hamı özünüzdən iraqsız da, mədəni danışmaq istəyirəm. Manıstardan adam tanıyırsan ki, o Məlikədir, o birisi də, bu birisi də, o villaları var, oy, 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 oy. Hə? Hansının yoxdur, Zeynəb Xanlarovanın villası, vay, dədəm, vay. Zeynəbin oğlu gedib şəhid olub indiyənə qədər. Ya sənin, ya hansısa tanıdığının, hə? Yox. Bə hardan çıxmalı dəskər, igid, mərd? Kasıbın balaları gedir də hərbiyə. Və şəhid dolanlar kasıbın balalarıdır da. Sənin hərbi hissədə olmamış Ali Başkomandan hesab elədiyin oğlu gedib hərbiyə. Şəhid olub. Əskəriyə yalanan o Detixan Petixanın orasında, burasında kimi desən gizlənir, fırlanır. Yox. Barmağını sadalayıb bir şəhid göstərə bilərsən ki, villadan çıxsın, yaxud hansısa məmurun övladı olsun, yaxud siz manıstarın var, yox. Mən sənə demək istəyirəm ki, sənə xalq artisti verənin atasına lənət. Mən ümid eləyirdim ki, eləyirəm ki, Bəşir Səfəroğlu yaşasaydı, əlinin dalından zat şilləsi ağzının üstündən vurardı, çünki sən elə zatsan. Oturardın özün kimi zatların yanında. Heyf ki, elə kişilərdən bəzən sənin kimi üzdən diraqlar əmələ gəlir. Afaq, elə Afaq. Bəşir qızın dalın demək istəmirəm. Get bir özünə bax, hərəkətinə bax. Bugünə qədər elədiyin matişka-matişka onun qabağında sağda-solda oynamaqla döyülür. Onunla deyil, iş onunla bitmir. Xalq artisti olmuşsan, sənə tərsən necəsə, eybi yox. Amma heç olmasa xalqın yanında ol. Mənə elə gəlir ki, bundan artıq tənqidi sözlər sənə əksik olar. Çünki sən doğrudan da əksikmişsən. Bir Azərbaycan igidlərini, Azərbaycan əskərlərini, Azərbaycan şəhidlərini təhqir eləmək elə məhz sənin kimi üzdən iraqlara aid idi ki, sən də onu elədin. Eyb yox, eləyin. Sən, sənin kimilərdir, trollardır, onlardır. Hamınız qeydiyyatdasınız. Hər şey yaxşı olacaq. Dostlar, kanala abunə olun. Növbəti videoda Mirşahin deyir, Mehriban mənim mamdır, İlham da atam. Mənim mamasından atasını sağ olun.